Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Sentyabrın 6-sında Səmərqənddə Şanxay Əməkdaşlıq Təşkilatına üzv ölkələrin samiti işə başlayıb. Belə ki, Özbəkistan Respublikasının Prezidenti Şavkat Mirziyoyev samitdə iştirak edən Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevi digər ölkələrin dövlət və hökumət başçılarını qarşılayıb. Geniş tərkibdə iclas başlayıb. Samitin yekunu olaraq Səmərqənd bəyannaməsi qəbul edilib. Əsas məqsəd olan Səmərqənd bəyannaməsi təşkilatın gələcək inkişafı məsələləri, qlobal və regional gündəlikdə duran aktual məsələlər üzrə Şanxay Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin vahid mövqeyini əks etdirir. Sənəddə praktiki əməkdaşlığın daha da təkmilləşdirilməsi, regional sabitliyin, təhlükəsizliyin və davamlı iqtisadi inkişafın təmin edilməsi, nəqliyyat əlaqələrinin gücləndirilməsi, eləcə də mədəni dialoqun dərinləşdirilməsinə dair birgə yanaşmalar öz əksini tapıb. Qeyd edək ki, Şanxay Əməkdaşlıq Təşkilatı 2001-ci ildə Qazaxıstan, Çin, Qırğızıstan, Rusiya, Özbəkistan və Tacikistan tərəfindən Şanxayda təsis olunub. Hazırda şətin 8 üzvü və 9 dialoq tərəfdaşı var. İranın təşkilatın üzvlüyünə qəbul edilməsi, Misir, Qətər və Səudiyyə Ərəbistanının isə dialoq tərəfdaşı statusunu almasına dair artıq siyasi qərarlar qəbul olunub və prosedur məsələləri tamamlanmaq üzrədir. Təşkilatın əsas məqsədləri ətraf mühitin qorunması və digər məsələlərdə effektiv əməkdaşlığın inkişaf etdirilməsi, regionda sülh, təhlükəsizlik və sabitliyin əldə edilməsi üçün birgə səylərin göstərilməsi, yeni siyasi və iqtisadi beynəlxalq düzənin yaradılması üçün addımların atılmasından ibarətdir. Azərbaycan hazırda şərtdə dialoq tərəfdaşı statusuna sahibdir. 2016-cı ildə Azərbaycanla şərt arasında əməkdaşlıq sahələrini əks etdirən memorandum imzalanıb. Əməkdaşlıq istiqamətləri arasında təşkilatın ənənəvi prioritet sahələri olan və Azərbaycan üçün xüsusi əhəmiyyət kəsb edən terrorizm, ekstremizm və separatizm ilə mübarizə, regional təhlükəsizliyin və sabitliyin təminatı müəyyənləşdirilib. Həmçinin ölkəmizin beynəlxalq müstəvidə mühüm rol oynadığı sivilizasiyalar arası dialoq, multikulturalizm və tolerantlığın təşviqi sahələri də diqqət mərkəzində olan məsələlərdir. Xatırladaq ki, hazırda ŞƏT-ə Özbəkistan sədrliyi edir. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev isə Səmərqənddəki zirvə görüşündə Özbəkistan prezidenti Şavkat Mirziyoyevin dəvəti ilə fəxri qonaq qismində iştirak edir. Erməni Gənclər Federasiyası Azərbaycanın ABŞ-dakı səfirliyi qarşısında etiraz aksiyası keçirməyə çalışıblar. Onlar səfirliyin binası qarşısına müxtəlif şüarlar yazılmış plakatlar asıblar. Azərbaycan səfirliyinin əməkdaşlarından biri isə həmin plakatlardan birini götürərək parçalayıb, daha sonra isə binadan Azərbaycan himni səsləndirilib. Görüntüləri təqdim edirik. Avropa İnsan Hüquqları Məhkəməsində erməni hərbi əsirlərin maraqlarının təmsilçisi Siranuş Sakyan Qrapark qəzetinə erməni əsirlərin sayı ilə bağlı məlumat verib. O deyib ki, erməni əsirlərin sayı 20-yə yaxındır. Sakyan əlavə edib ki, sosial şəbəkələrə yerləşdirilən bütün videolar tədqiq olunur. Qırmızı Xaç Komitəsi də hərbiçilərin yaxınlarının müraciətlərinə əsaslanaraq məlumatlar toplayır. Ermənistan parlamentinin müdafiə və təhlükəsizlik məsələləri daimi komissiyasının sədri Andranik Koçaryan ölən erməni hərbiçilərlə bağlı məlumat verib. O deyib ki, sərhəddə ölən hərbiçilərin sayı arta bilər, çünki itkin düşənlər barədə məlumatlar var. Koçaryan bildirib ki, başnazir Nikol Paşinyan hökumətin iclasında bəyan edib ki, təsdiqlənmiş məlumatlara görə sərhəddə vəziyyətin gərginləşməsi zamanı
135 erməni hərbiçisi ölüb. Çoxlu sayda da yaralı var. Koçaryan əlavə edib ki, itkin düşənlər barədə dəqiq məlumat yoxdur. Onların taleyi bəlli olandan sonra ölü və əsir düşənlərin sayı dəqiqləşəcək. O deyib ki, öldürülən erməni hərbiçilərinin bəzilərinin cəsədləri onların nəzarəti olmayan ərazidədir. Qırğızıstan-Tacikistan sərhədində yenidən gərginlik yaşanıb. Qırğızıstan Dövlət Milli Təhlükəsizlik Komitəsinin sərhəd xidmətinin yaydığı məlumata görə, Tacikistan tərəfi ağır hərbi texnikadan istifadə edib. Məlumatlara görə baş vermiş silahlı toqquşma nəticəsində 4 qırğız sərhədçisi yaralanıb. Qırğızıstanın Tacikistanla həmsərhəd kəndlərində yaşayan sakinlər isə təxliyə edilməyə başlayıb. Məlumatlara görə Tacikistan hərbiçiləri Qırğızıstan ərazisində inzibati binanı ələ keçiriblər. Lakin binanın hansı yaşayış məntəqəsində yerləşdiyi barədə dəqiq məlumat yoxdur. İlkin ehtimallara görə ələ keçirilən tikinti məktəb binasıdır. Azərbaycan Dövlət Təhlükəsizliyi Xidməti, MİDA Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi birgə məlumat yayıb. Belə ki, məlumatda deyilir ki, yenidən Mənzil İnşaat Dövlət Agentliyi mənzillərinin satışı prosesinə kiber müdaxilələri olub. Birgə verilən məlumatda deyilir ki, MİDA-nın növbəti layihəsi Yasamal Yaşayış Kompleksinin ikinci mərhələsində 815 mənzilin 15 sentyabr 2022-ci il tarixində güzəşlə satışı prosesi başlamamışdan öncə ictimai əhəmiyyətli infrastruktur obyektləri olan dövlət orqanlarının informasiya sistemlərində əlavə yüklülük doğuran texniki nasazlıqlar aşkar edilib. Qeyd olunan halların hazırki mərhələ üzrə güzəşli şərtlərlə mənzil seçimi prosesinin obyektiv nəticələrinə mümkün təsirləri nəzərə alınaraq mənzil satışının vaxtı təxirə salınıb. DTX tərəfindən başlanılan ilkin araşdırmalar zamanı Elektron Hökumətin İnkişafı Mərkəzinin Asan Login sisteminə ölkə hüdudlarından xaricdə yerləşən qlobal hostinglərə məxsus IP aralıqlarından istifadə edilməklə İri həcimli kiber hücumun olduğu aşkarlanıb. Faktla bağlı DTX-nın İstintaq Baş İdarəsində Azərbaycan Cinayət Məcəlləsinin ictimai əhəmiyyətli infrastruktur obyektlərinin kompüter sisteminə və ya kompüter məlumatlarına qanunsuz müdaxilə maddəsi ilə cinayət işi başlanılmaqla istintaq və əməliyyat texniki tədbirlər həyata keçirilir. Hazırda aidiyyəti dövlət orqanları ilə birgə qeyd olunan kiber hücum kanalları tam təsbit edilərək bloklanıb. Güzəşli şərtlərlə mənzil seçiminin tarixi ilə bağlı ictimaiyyətə ən qısa zamanda məlumat veriləcək. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcək. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 18-21, gündüz 25-29, Bakıda gecə 18-20, gündüz 26-28 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin gündüz yüksək dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 16-21, gündüz 28-33, dağlarda gecə 5-10, gündüz 15-20 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.